7 <laughs> hav meliyə. Demə, klasteri uyğun gəlir. Aktivləşdirmə sözün dibi. Dəyə harda tapaq? Nevzak Mövzu nevrozuna biliklər aktivləşdirməsi üçün D variantını götürür. Yəni bu bizim klasterib rahat tapmaq üçün bir açar sözümüzdür. Anlaşının çıxarılması iş usuluna aiddir. Anlaşının çıxarılmasında biz əsas nəyi tapmalıyıq? Müəllimə: Bəli. Salam. Bu gün bizim nə kurikulumdan dərsimiz var idi? Yo, yoq, müəllimə, sizin dərsiniz yoxdur. Ah siz bura girmisiz. Bu başqa müəllimlərin dərsidir. Hə, mən necə o yerdə buna girəcəklə oldum. Elə bilirəm, ya eyni linkdir, eyni link vasitəsindən girmisiz də biz testlərin izahına baxırıq. Dön eyni linklə daxil olmuşsunuz, yəqin. Sizin dərsiniz yoxdur. Ha, hə, oldu müəllim, sağ ol. Bu şük oldu, e, mən. Başqa dərsə <laughs> qoşulacağdım. Sağ ol. <olun. gülüyor> sağ ol. Sabah sizə dərsiniz. Ah, o, səhv. Səhv. Hə. Bu qönçə. Hə, davam eləyək. Demə, anlaşığın çıxarılmasına aiddir, yəni müəllim bildiklər arasından necəcə düzgün əlaqə yarada bilir, bilmədiklərini e, yoxlamaq imkanı verir. Bu anlaşığın çıxarılmasına aiddir. A variantı götürə bilərik. sora təvmiliyyət 321 işi sonuna aiddir. Demək, 321 işi sonuna nə bağlıdır? Yəni burada 321 üsulunda əsas refleksiya etmək səyəti var. Budur. Mhm. Yenə E variantını götür. Eyni-eyni fikirləri demək olar ki, verirlər. E variantını götürürük. Sonra sinektika iş usuluna aid etdi. Sinektiy ilə bağlı nələr öyrənmişdi? Sinektiy ilə bağlı. Üsinektiy iş usulu problem həll etmə bacarığı var. Düzdür. Sonra əhəd haqqı anlaşmaları müqayisə etmə, oxşar və fərqli cəhətləri tapmaq yox idi. Sinektiydə demişdik ki, iki tərəf olub, bir tərəf problemi irəli sürən tərəf, digər ə, problemi həll yol tərəf edən, həll yollarını təklif edən olurdu. Müxtəliflisli elementlərin birləşməsi idi, problem həll etmə bacarığıdır və s. bunlar var idi. Ona görə C variantını götürə bilərik. Baxaq. <laughs> Müzakirə xəritəsi iş usuluna aiddir mehmisakirə xəritəsi ilə bağlı konseptual şagirdə şəxsi konseptual anlayışını və Bə, konseptual anlayışı, məlumlu, anlayış, konseptual anlayış qurmağa və ideyalarını əsaslandırma və konseptual anlayış yəqin müəllimə bunu deyirdik bayaq anlayış konseptual anlayışdır. Yəqin bunu yadda saxlamısınız. Qurmağa və ideyalarını əsaslandırma imkan verir. İdeyaları əsaslandırma imkan verir. A variantı ola bilər. Sonra digər variantlara baxaq, oxşar Baş tənqidi düşünmək, xeyr, E variantı da imkanını verir. Bu da anlayışın çıxarılmasıdır. Yazdım. Ona görə baxaq. 31-ci suala baxaq. Debat iş üsuluna aiddir. Mhm. Deməli, debatda nə var idi? Bu üsuldə qruplara bölünmüş şagidlər öz öz mövqelərini arqument gətirərək müdafiə etməlidir. Elə A variantı düzdür argument gətirlər, müdafiə eləyirlər. Simulyasiya və rolulu oyun işi sonuna aiddir. Bunların fərqli cəhətləri də var, ortaq cəhətləri də var. Yəni amma hər ikisində nə var? Xəyali bir situasiya, yəni ümumiyyətlə simulyasiyada bir xəyali bir situasiyanı canlandırmaq və bu mövzunu daha dərindən öyrənməni təmin eləyir bu simulyasiya və rolulu oyun işi sonuna aiddir. Bax, məsələn, B variantı nəyə aiddir? Şagidlər bir-birikləri arasında nə dərəcədə düzgün əlaqə yarada bilir, bilmədiklərini yoxlayır. Bax, B variant hansı iş üzünə aiddir? Bu cümlələri bayaqdan verirlər. Anlaşının çıxarılması B-də. Böyük mətnin qısa müddət ərzində öyrənilir. Bu hansını da var. Bu da ziqzaq. Böyük mətnin qısa, yox. Birgə öyrənmək və ə, indi adlar oşur <laughs> qarışdırsadır. Bircə yoldaş e, bircə qiymətləndirməli və yoldaş qiymətləndirməsi var karuseldə. Göhmətinin qısa müddətdə öyrədilməsi mənimsədilməsi ziqzaqdır. Sə hə, oldu mə. Verilənlərdən hansı iş üsulu yoxdur? Hə, elə bir ki burdakılar e, 4 dənədir. 4 variantı var, amma biri yoxdur. Baxaq. Şagitlər arasında əməkdaşlıq və ünsiyyət formalaşmasına imkan verir. Storan təqlid etmək, idarə etmək kimi bacarıqları formalaşdırsa da, əsaslandırma bacarığını formalaşdırır. Refleksiya aparmaq üçün səmərəli üsuldur. Problemi səmərəli həll yolunu müəyyənləşdirməyə imkan verir. Aha. Təqlid etmək harda var? İdarə etmək kimi bacarıqlar. Əksiyaların qeyri-iradi istifadəsi, müəllimə. Əksiyaların qeyri-iradi istifadəsi yoxdur. Burada yoxdur. Düzdür, bu yoxdur. Amma soruşuram ki, təqlid etmə, idarə etmə kimi bacarıqların formalaşdırma, əsaslandırma bacarığı bu hansı indadır? Məsələn, iki hansına uyğundur gəl. Necə? Səsiz gəlmir. Təqlid etmək simulyasiya. Bu rol oyunu, burada qeyd olunub. Bəli, rol oyunu da var. Təqlid etmə var əs e, refleksiya aparma üçün səmərəli üsuldur. Bu hansındaydı? 321-dir. Bəli, 32 burada var. E, Şəhiklər arasındakı əməkdaşlıq və ünsiyyətin formalaşması. Ünsiyyətin formalaşması, əməkdaşlıq, ünsiyyətin formalaşması hansında var? Bu karuseldə var. Ünsiyyət formalaşır ə problemi səmərəli həll yolu. Bu da qərarlar ağacındadır. Mənfi və müsbət tərəflər tapılır. Bu qərarlar ağacında var. Ha hə, bizdən hansı yoxdur? Dedi, hamısına tatdıqda hansı, hansına sən aiddir? Ona görə E variantına aid. Bir fikir olmadığına görə onu qeyd eləmirik. Sonra müəllim tərəfindən lövhədə və ya iş vərəqlərində dairə çəkilir və onun mərkəzində Mərkəzinə yazılmış anlaş ilə bağlı söz və ifadələr söyləmək şagirdə tapşırılır. Demək, dairə çəkilir və ya işvəli, lövfədə də ola bilər, işvərlərlə də ola bilər. Onun mərkəzində yazılmış anlaşla bağlı söz və ifadələr söyləmək şagirdlərə tapşırılır. Bu hansına aiddir? Müəllim də lövədə və. Müəllim, bu iş iş vərəqindəki söhbəti Bəli, klasdə də var bu iş vərəqi söhbəti klasdə də işlənir. Lövədə də ola bilər, amma əsas bizə qeyd olunan iş vərəqindədir. Klasdə də var. Bu iş üsulunda müəllim kağıza mövzuya uyğun bir fikir yazır. Sənnə şagil öz fikirlərini əlavə edərək vərəqi sol tərəfindəki sinif yoldaşına ötürməlidir. O da öz növbəsində bu fikrə yeni mülahizələr əlavə edir və vərəqi digər yoldaşına ötürür. Bax, belə-belə yoldaşına ötürə-ötürə gedirsə, o e... dəyərimi masa dairəvi formada gedir də. Bəli, bəli, düzdür. Bəli, dəyərimi masaya aiddir. Bu üsul nisbətən iri həcimlə əsrin əsərləri mətnü üzərində iş zamanı aparır. Vaxtdan səmərəli istifadəyə şərait yaradır. Əməkdaşlıq. Elədir ki, e, böyük mətnin qısa müddət tərzində bunu demək istəyir. iri həcmli əsərin Vaxtdan səmərəli istifadəyə gəldik də, müəllimə. Bəli, bəli, bu da eyni məniyə gəlir, eyni cümlədə əslində. Böyük mətnin qısa müddət tərzində və ya həcmli əsərin vaxtdan səmərəli istifadə edərək ziqzaqə aiddir. 37-yə baxaq. Klaster şagitlərdə bir mövzu ə, mövzu hadisə xüsusiyyət haqqında artıq mövcud olan biliklərini aktivləşdirmək üçün istifadə olunur. Bu ə, düz fikirdir müəllimlər. Bu klasterdə var. Bir mövzu hadisə xüsusiyyət haqqında artıq mövcud olan bilikləri aktivləşdirmək. Mən demək klasteri açarsınız aktivləşdirmək üçün mövcud De, olan bu, biliklər. Anlaşılın çıxarılması deyil müəllimə. Yox, yox müəllimə. Anlaşılın çıxarılması. çıxarılması yox. Anlaşın çıxarılması deyir. Anlaş çıxarılması cümləsiz necədir? Belədir. Müəllim şagirdlərin elə bir ki bildikləri, bilişləri arasında nə qədər düzgün bildikləri arasında nə qədər düzgün əlaqə yarada bilir-bilmədiklərini yoxlayır. O anlaşın çıxarılmasıdır. Amma klasterdə bir mövzu var, hadisə var, xüsiyyət artıq haqqında mövzu var. Düzdür, Bəli, düzdür. düzdür. Bəli, klasterməkdir də. Bəli, bəli, şaxələnir də. Elədir ki, biz buna belə yanaşaqda, bir mövzu idi, təxminən qeyd etmişdim, vətən mövzusudur. Vətənlə bağlı əlavə yarımbaşlıqlar çıxır, əlavə anlayışlar çıxır. Yəni fikirdən fikr, mövzudan mövzusa çıxır, uzanır, şaxələnir. Bir ağacın budaqları kimi fikirləşdir, bax budur. Birini götürürük, doğrudur. Venn diaqramı riyaziyyatda məntiqi məsələlərin həlli üçün düşünülmüş üsuldur. Bu düz fikirdir mənim. Bunu Venn diaqramını istifadə edirdilər də, müəllimə, riyaziyyatda. Bəli, düzdür. Mən dedim axı, ən çox məntiqi riyaziyyat dərslərində Venn diaqramından istifadə edirik, ikidə düzdür. Anlaşının çıxarılması həm də keçilənlər anlama dərəcəsini yoxlamaq üçündür. Düz, ikidə, üç üçdə düzdür. Bəli. Aksiyon hər hansı bir burda bir də üçlü. Venn diaqramını 1, 2, dedi üçlü də ola bilər. Bəli, bəli, düzdür. Aksiyon hər hansı bir əşyanın və hadisənin xüsiyyətini tapmaq xidmətidir. Düz. Əşyanın və hadisənin xüsiyyəti söhbətdə aksiyondadır. 4-də düz fikirlərdir. 3-nə hamsa düz fikirlər. Ona görə biz doğru doğrunun altında doğru yazılanları götürürük. 1-lə 2-ni götürürük. 34-də N1KH usulu üstünlüklərindən deyil. Görək bu üsuldə nə var idi? <coughs> Yaratıcı düşüncəni aktivləşdirir, yeni fikirlər formalaşdırır, yeni həll yolları tapmaq üçün faydalıdır. Hər hansı bir işə başlamadan öncə hazırlıq və qərar vermə mərhələsini əhəmiyyətləndirir ə qərar qəbul etmək edərkən səbəbləri müəyyənləşdirməliyik. Bu yoxdur. Qərar qəbul edən zaman hətta səbəbləri müəyyənləşdirmək, yəni bu üsulla qeyd edilmir. Ümumiyyətlə qərar qəbul etmə bacarığı biz qərarlar ağacında öyrənirik əsas. Sonra baxaq. Bir də müəllim Məhz müsbət tərəflər və qərarlar ağzında idi. Bəli, bəli, məhz müsbət tərəflər qərarlar ağzında idi. Bu 4N1K bilis halıydı. Nə, nə üçün, nə vaxt, on bağlıda, nə, nə üçün, nə vaxt, nə zaman, harada? Bax, bunlar idi. <coughs> Bu ə, ə, hə. Hayır. Hə, İngilis dilində də elə bir qarşısında 5 W, hə, hə. ya eyni məna idi da, bəli. B What, who, B where, when, why, how. Bu bunlar idi. Onu Azərbaycan dilinə çevrilmiş forması idi. Nə nə üçün olar? 39-a baxaq. Cədvələ əsasən uyğunluğu müəyyən edir. Əşyalardan qeyri-adi istifadə yaradıcı təfəkkürü inkişaf elətdirir. Bir düzdür. Biz götürürük dəyirmi masa metodun əsas prinsipi suala verilən cavabdan yeni sualın çıxarılmasıdır. E, İlsid üzərində iş metodu səmərəli mütaliə və təfəkkürün inkişafı üçün interaktiv qeyd etmə sistemidir. E, sonra akvaryum daxili və xarici qruplarla müzakirə təşkil etmək üçün istifadə olunan strategiyadır 4 də düzdür. E, deyilmi? Burada götürə bilərik, B-ni götürə bilərik ee 3 yanlışdır. Yanışın altına yazıldığına görə götürə bilərik. Amma 2-ni e, götürə bilmərik. Yəni dəyirmi məsəl verilən sualdan yeni cavab çıxarılması, yəni burada deyil. Yəni burada əsas fikir e, məsələn hansısa bir tutaq ki bir fikir yazılıb, digər yoldaşına yoldaşına ötürür, o da fikri yazır, sonra digər yoldaşına yəni dəyirmi formada fikirlər gedir. Sonra hər bir masada müəllimə sual vermək yoxdur də. Hə, yoxdur. Sadəcə olaraq, yəni öz fikirlərini əlavə eləyirlər bə. ora. Bəli də kağza elə bir, bir bir çox cavabı olan bir sual ünvanlayıq, sonra bir kağız parçası verilir müəllim. Kağız da qrup üzləri arasında ötürülür. E, elə bir İdeyalarda e, bilm e, üzvlər tərəfindən hündürdən səsləndirilərik kağızlara qeyd edilir. Və hər qrupun fikirləri bitənə qədər də bu davam eləyir. Yəni belə deyim, digər qrupa ötrə-ötrə davam eləyir. Cavab demək, burada götürə bilərik, birdə götürə bilərik, üçüdə götürə bilərik. Soram bu strategiyanın fəaliyyəti icra ardıcıllığına görə şagirdlər ilk mərhələdə fərdi şəkildə suallara cavablandırır, münasibət bildirir, daha sonra qrup halında birləşirlər. Hər bir neçə dəqiqə bir dəfə qrup ölçüsünü 2 dəfə artırıb getdikcə daha geniş söhbət qrupları yaradılır. Düşün paylaş texnikasından istifadə olunur. Hə, bu böyüyür, böyüyür, böyüyür nəyə çevrilir? Bunu izah etmişdik. Elə ki, müəssir deyil də mənim. Necə? Yox, müzakirə deyildi. Biz siz bu bu siz necə idi? Burda elə bir ki belə başlayırdım. Həssəsə bir mövzunu müəllim verirdi, təqdim eləyirdi. Sonra onları düşünmək üçün onlara vaxt verirdi, bir 10-15 dəqiqə vaxt verirdim. Sonra ıı, e ehtiyac olduqda şagidləri faqları təşkil etməkdə onlara kömək eləyirdi. Sonra şagidlər faqları, fikirləri Bir başqa digər yoldaşı ilə bölüşürdülər, elə bir 5 dəqiqə ərzində. Sonra cütlər rə fikirlərini müzakirə edirdilər. Cütlər fikirlərini oh, oh. müzakirə ediyən zaman başqa cütlərə keçirdilər. O cütlər də 2 e, cütdə, sonra bir yerdə birləşdir. 2 cüt bir yerdə birləşirdi, 4 nəfərdən ibarət qrup yaradırdı. 4 nəfərdən ibarət qrup da 8 qrup meydana gələnə qədər proses davam idi. Belə-belə böyüyürdülər. Bu qar topası idi. Yəni kartofa sevilib balanca qardan bax. Ketin dediyim sinif kürçülərinə gedib. Yo, yo, burda yoxdur. O sinif küncləri idi elə. Hərdimin sinifin kürçü. Burda o yoxdur. Burda hmm. əvvəl az-az başlayırlar, iki cüt başlayır, müzakirə edir. Sonra gedir o ikinci cüt, cüt o birisi cütlə cütlə birləşir. Olur 4 cüt. Bu da deyir 8 E, nəfərli qrup meydana gələənə qədər. Bu proses davam edir. Cütlər bir-birindən birləşə-birləşə bir davam edir. Elə bir bu balaca necə qar yağanda yerdə balaca bir qar olur, elə balaca qarı fırrıya, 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 fırrıya böyüdürük, e, qar topasına çeviririk. Amma e, bu, budur. E, Belə oxşar adınızı saxlaya bilərsiniz. Yəni balaca bir cütdür. Cütlər hər dəfə digər cütlərlə birləşir, digərinə, digərinə digər artıq e, böyük bir qruplar yaradırlar. Yəni 8 nəfərlik qrup meydana gəlir, belə-belə davam eləyir. Sirin müzakirəsi. Bu qartopasına aiddir. A variantı. Sonra 41-ə baxaq. Problem həll etmə layihələrinin hazırlanması. E, Layihə söhbəti burada e, hasıla aiddir. Layihələrin hazırlanması, problem həll etmə, dinləyib anlama bu hərda var. Bu qızıl dairədə var. Yəni qızıl dairədə açaşdı əsasən layihənin hazırlanması, dinləyi başlama, danışma, həll etmə, problem həll etmə və s. Bu. Bu əsasən layihə hazırlanmasında istifadə olunan səmərəli bir üsuldur qızıl dairə. B variantı. Yəni məska lənilər... suallarda layihənin hazırlanması yoxdur. Layihəm var idi. Layihə bir dənə qızıl dairədədir lahiyə ilə bağlı bizi e, var içərisində lahi hazırm. Amma məsələn, üsul kimi bizə verilən açar söz tutaq ki, lahi ilə bağlı olan da qızıl dairəni istəyir. Məsələn, məsələn, problem həll etmədə çoxsun da var. Məntiqi təfəkkür yaradıcılıq da çoxsun da var. Amma məsələn, əşyalara müxtəlif nöqtəyə nəzərdən baxma söhbəti gəldikdə yaradıcını daha çox ortaya çıxardırlar. Amma halbuki yaradıcılıq başqalarında da var. Belə deyim də, yəni Ata sözü kimi əsasən lahiyə söhbətini qızıl dairədə görəsiz. Qızıl dairənin içərisində verilir. Aydın oldu? Yəni əslində hər üsulun içində çox-çox fikirlər var. Sadəcə testin içərisində bizə nəyi versələr, bu lahiyə versələr qızıl dairənin içindədir. Səsim gəlir, müəllimlər? Eşidirisiz? Aha, hə, su məsələlər müəllimə Eh, siz burdaydınız. Nəsə Zoom adlı bilmən nəsə problem. Nəyibə problem olur? Heç bilmirəm bu. Nəsə. Hə. 42-yə baxaq. Verilənlərdən birində müzakirə texnikasından istifadə olunur. Müzakirə texnikası hansı da var idi? Nəsə müzakirə etmək sinektikada da var. Sinektikada müzakirə var. 42-də C-ni götürə bilərik. Bu texnologiya şagildərin işarələr sistemindən istifadə edib mətni anlamaq, mətndən dairə olan məlumatı yoxlamaq üçündür. E, demək, işarələr sistemi fəsfəti insert üslunda var. Yəni işarələrlə bağlı e, demə orada fikri qeyd olunub. Yəni insertin açar sözü kimi bunu yazınca saxlaya bilərsiz. Qeyd etmə sistemidir və işarələr sistemi ifadəsi insert metodunda var. Burada biz e, dedik ki, məsələn, məsələn mövzu ilə bağlı şagird bildiklərini taxta mənfi ilə, müsbətlə, suallarla vəsairi bu formada qeyd eləyirdi. Bu texnologiya dedik ha, hə, 43-ü qeyd elədik. Sonra baxaq. Mmm, demək, 44-ə verilənlərdən birinci yaradıcı təfəkkürün inkişafına yönəlmişdir. Baxaq. Yaradıcı təfəkkür hansı növdə var? Əşyalardan qeyri-adi istifadə. Əslində yaradıcı təfəkkür çoxunda var. Amma əsas əşyalardan qeyri-adi istifadədə bizdən soruşur. Hansı işi sür refleksiya aparmağa, metakognitiv bilikləri formalaşdırır? Refleksiya hansı növdə var idi? Ütüçü birdə də var, amma bübüönü burada qeyd ediblər, bübüdə var. Blasterdə də var indi. Sonra 46-ya baxaq. Müəllim şagirdə Nizami Gəncəviyə aid, e, demək, bildiklərini alt-altı sətir şəklində yazmağa tapşırır və bildirir ki, yazdıklarınızın dəqiq olmasına fikir vermin, dərsin gedişatında düzəlişlər edəcəyəm. Sonda şagidlərə Mətn paylanılır və onlara əvvəlcədən təqdim etdiyi qeyd etmə sistemindən istifadə edərək oxumaq tapşırılır. Şagirdlərdə təqdim olunan qeyd etmə sistemində əks olunduğu cədvəldə öz qeydlərini yazırlar. İlk məlumatla mətni oxuduqdan sonra əldə etdikləri məlumatları müzakirə və müqayisə edirlər. Bu hansına aiddir? Qeyd etmə sistemi dedim, harda var idi? İşarələr sistemi indi yaxşı deyildi. İşarələr sistemi və qeyd etmə sistemi hansı sözün, fikrin açar sözüdür? İnserter. Səbəb burada olur, C variantı. Bu üsul müzakirə texnikası ilə keçilir. Proses zamanı danışanın ifadə etdiyi fikirdən çıxış edərək sual verilir və yeni müzakirə başlanılır. Təsvir olunan üsul hansıdır? Müzakirə texnikasından söhbət gedir burada. Sokrat dialoqunu deyə bilərik. E, hə, Sokrat dialoqunda, yəni proses zaman danışan ifadə etdiyi fikirdən də çıxış edərək sual verilir və yeni müzakirə başlanılır. C variantında. Yəni Sokrat dialoquna aiddir. Bu strategiya şahidlərin bildiklərini, informasiyaları digər şahidlərlə bölüşərək bir-birlərini məlumatlandırmağa kömək eləyir. Digərlərinə yaxınlaşırlar, bir-birinə məlumat verirlər. Bu qar topasındadır. E, Evli cütlər gəlir digər cinslərlə müzakirə edirlər, sonra digərləri ilə, yəni 8 qrup yarana qədər davam eləyir. 49. Bu üsuldə problemi təklif edən tərəf özü problemin həll yollarından birini seçir bu hansına aidddir? Bu söhbət, e, demək, sinektika üsulundan gedir. Tərəflər söhbəti ümumiyyətlə sinektikada var. Digərləri burada klassdir. Nə də ki, proqnozlaşdırma, əşyaların qeyri-adi istifadəsi burada problem həll yolu və tərəflər söhbəti yoxdur. Şagid oxuduğu əsərin oxşar və fərqli cəhətlərini hansı üsul və vasitə üsul vasitəsi ilə müəyyənləşdirəcək? Oxşar və fərqli cəhətlər söhbəti harda var? Müsbət mənfi tərəfləri qeyd etdim, Venn diaqramlar hmm, ağacındadır. E, oxşar və fərqli cəhətləri harda tapırıq biz? Venn diaqramında. Məsələn, bir dənə sual, Venn diaqramı krekulumda testdə olur. Deyirəm ki, ortada sual işarəsi varsa, oxşar tərəfin deyir. Digər tərəflərdə də isə fərqli cəhətlərini soruşur. Ona görə Venn diaqramıdır. Sonra 61-ci suala baxaq. Həm şagirdlərə düşüncələrini siniflə bölüşmək imkanı verən, həm də onlara dəstəy zamanı hərəkət edə bilmək imkanı verən əyləncəli bir fəaliyyətdir. Bu hansına aiddir? Əyləncəli fəaliyyət. Bu sinif küncləridir. Maraqlıdır, sinif künclərinə gedir, öz fikirlərini deyirlər. Əyləncəli fəaliyyət sinif künclərinə aid fikirdir.